Zabuxa növbəti köç baş tutdu, 121 nəfər doğma yurduna qayıtdı. ABŞ-nin də dəstəkləyəcəyi Qəzza ilə bağlı qətnamə layihəsi artıq hazırdır. Qırmızı dənizdəki böhran dünya bazarlarında qiymətlərə təsir göstərdi. Sabahınız xeyir, gününüz uğurlu olsun. Səhər agenti Real TV-nin efirində öz işinə başlayır. Yaxın 2 saat ərzində ölkə və dünya gündəmində olan ən son məlumatlarla qarşınızda olacağıq. Studiyada Vəfa Ağabalayevadır. Biz tarix yazmışıq, yazırıq və bugün də dediyim kimi Xankəndi cəmi 3 ay bundan əvvəl azad edilmişdi. Ancaq artıq Xankəndi, Azərbaycan şəhəri olan Xankəndi yaşayır və dirçəlir. Bu sözləri Prezident İlham Əliyev 2023-cü ilin idman yekunları ilə bağlı təşkil olunan tədbirdə idman ictimaiyyətinin təltif edilən nümayəndələri ilə görüşündə bildirib. Hoş gəlmişsiniz Xankəndiyə. Ənənəvi idmançılarla görüşü bu il Xankəndidə keçirdirik. Bunun çox böyük mənası var. Sizi ilk növbədə əldə edilmiş uğurlar münasibəti ilə təbrik etmək istəyirəm. Biz öz zəhmətinizlə dövlətimizin idman şöhrətini göylərə qaldırmışsınız və Azərbaycan dövləti də sizi mükafatlandırmaqda tam haqlıdır. Çünki siz buna layiqsiniz. Və burada düzülən mükafatlar, mənzillərin orderləri, digər mükafat növləri sizə bugün təqdim edilir. İşğaldan azad edilmiş Xankəndi şəhərində tarixi futbol maçının fasiləsində. Bu münasibətlə sizi ürəkdən təbrik etmək. Yarışlar çox olub, ancaq bugünkü yarış tarixdə əbədi qalacaq. Həm xalqımız üçün, dövlətimiz üçün, dünya üçün. Dünyada hələ ki belə bir nümunə olmayıb ki, xalq, dövlət öz torpağını, uzun illər işğal altında olmuş torpaqları döyüş meydanında qan dökərək, şəhidlər verərək azad etsin, qursun, yaratsın və cəmi 3 ildən sonra artıq azad edilmiş torpaqlarda futbol maçı keçirilsin, vətəndaşlar gəlsin Bakıdan, digər yerlərdən buna tamaşa etsinlər və qürur hissi ilə yaşasınlar. Biz tarix yazmışıq, yazırıq. Və bugün dediyim kimi Xankəndi cəmi 3 ay bundan əvvəl azad edilmişdir. Ancaq artıq Xankəndi, Azərbaycan şəhəri olan Xankəndi yaşayır və dirçəlir. Mən bir daha sizi ürəkdən təbrik etmək istəyirəm. Mən sizi buraya dəvət etməklə sizə öz münasibətimi, hörmətimi bildirmək istəmişəm. Bu görüşü bir Bakıda da keçirə bilərdik. Ancaq hesab etdim ki, burada bu görüşün keçirilməsi və sizə bu yüksək mükafatların burada verilməsi tam ədalətli olacaqdır. Bir daha təbrik edirəm. Mən hər bir Azərbaycanlının prezidentiyəm. Eyni zamanda Qarabağı işğaldan azad edən gənclər mənim hakimiyyətim dövründə yetişən gənclərdir. Bu sözləri Prezident İlham Əliyev deyib və o hər zaman çıxışlarında təsdiq edib, əməlləri ilə sübut edib ki, o həqiqətən də hər bir Azərbaycanlının prezidenti idi. Və uşaqla uşaq dilində, böyüklə böyük dilində, siyasətçi ilə siyasət dilində, başa düşənlə başa düşdüyü dildə, başa düşməyənlə isə onun başa düşdüyü dildə danışır. Dünən gecədən etibarən sosial şəbəkələrdə çox maraqlı görüntülər yayılıb və dünən ən aktual mövzulardan biri də Prezident İlham Əliyevlə birinci xanım Mehriban Əliyevanın Qarabağla MOİQ
arasında keçirilən futbol yarışını şəhid övladlarıyla birlikdə izləməsi oldu və həmin o izləmə anında, o yarışın, görüşün davam etdiyi anda videolar və fotolar yayıldı. Ən maraqlı görüntülərdən birini təqdim edirik. Bəli, bu cür maraqlı görüntülər Prezident İlham Əliyevin uşaqlarla birlikdə olan həmin o videosu ki, hansı ki şəhid övladı oradan yanında əyləşir və durub gedəndə Prezident İlham Əliyev ona deyir ki, narahat olma, mən sənin yerini saxlayacağım, heç kimin əyləşməsinə icazə verməyəcəm. Daha bir görüntünü də təqdim etmək istəyirəm və Xankəndidə keçirilən görüşdə Qarabağla MOİK arasındakı görüşdən əvvəl lentə alınıb bu görüntülər. Biz hər zaman deyirik ki, yaşından, vəzifəsindən asılı olmayaraq hər kəs bu qürurlu anları yaşayır. Rejissorlarımızdan xahiş edək həmin görüntünü də təqdim etsin. Və efirimizi son məlumatlarla davam etdirmək istəyirəm. Bakıda meyit aşkarlanıb deyə bir xəbər var və bununla bağlı məlumatı Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələrinə çağırışda bildirilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xət telefon xəttinə Bakı şəhərinin Xəzər rayonunda bir nəfərin mənzildə bağlı qapa arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub və daha sonra həmin hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Xüsusi riskli xilas etmə qrupu və həyata keçirilən tədbirlər nəticəsində bir nəfər şəxsin meyti adiyyatı üzrə təhvil verilib və daha bir məlumata keçid almaq istəyirəm. Dünyada ilk dəfə yük təyyarəsi pilotsuz uçub. Bununla bağlı CNN məlumat yayıb və qeyd olunur ki, ABŞ-nin Reable Robotics şirkətinin Cessna 228 məhz təyyarəsində, yük daşıma təyyarəsində pilotsuz uçuşu tamamlayıb və bu tarixdə ilk pilotsuz uçuş olub. Yəni, yük təyyarəsi pilotsuz uçub və qeyd olunur ki, lakin onun problemi bundan ibarətdir ki, indiki bir çox böyük təyyarələrdən daha aşağı hündürlüklərdə və daha əlverişsiz hava şəraitində uçur. Buna görə də işləmək daha təhlükəlidir və avtomatlaşdırma bu əməliyyatlara daha təhlükəsiz etmək üçün uzun bir yol keçməliyik. Yəni, proses hələ də sınaqdadır və bir məlumatı da diqqətinizə çatdırıb keçid alıram xəbərlərə, daha doğrusu manşet xəbərlərinə. Sumqayıtda 22 yaşlı gənc bıçaqlanıb və daha bir məlumat, əsas məlumatlardan biridir. Bununla bağlı ətraflı izləyicilərimizə məlumat verəcəyik. Çünki artıq Azərbaycana qış fəsli gəlib. Qış fəsli saat 7:27-də daxil olub Respublika ərazisinə. Bununla da cari ilin son fəsil dəyişməsi hadisəsi baş verib şimal yarım kürəsində, o cümlədən Azərbaycanda qış fəsli artıq başlayıb və keçid alaq qəzetlərimizə baxaq. Bugünə olan qəzetlərimiz manşet xəbərləri olaraq nədən bəhs edir? Yeni Azərbaycan qəzeti Xankəndi stadionunda qələbəlik adlı bir başlıq dərc edib və bir neçə dəqiqə bundan əvvəl söhbət açdığımız həmin o şəhid övladları ilə Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın səmimi söhbətindən bir foto əks etdirən manşet yazısında məqalə dərc edib və biz artıq burada
həm Prezident İlham Əliyevin, həm birinci xanım Mehriban Əliyevanın fotolarını görmüşdük. Onu sosial şəbəkələrdə həm Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva da öz şəxsi hesablarında paylaşımlar etmişdilər. Eyni zamanda futbolçularımız da dünən şəhid övladlarının əllərindən tutaraq stadiona daxil oldular və biz o görüntüləri həqiqətən də qürurla, fəxrlə izlədik və Prezident İlham Əliyevin də dediyi kimi burada həmin o Xankəndidə keçirilən yarışda kimin qalib olması önəmli deyildi. Əsas odur ki, qalib Azərbaycan xalqıydı. Və daha bir məlumat isə vaxtında verilmiş qərar adlı bir başlıqdır. Qarabağın bol su ehtiyatları olduğu bildirilir. Təəssüflər olsun ki, 30-50 işğal dövründə Ermənistan tərəfi eyni zamanda bizim ərazilərimizdə ekoloji terror da törədib. Ləroxçu çay da daxil olmaqla bu bizim sularımızın, su ehtiyatlarımızın çirkləndirilmə prosesi həyata keçirilib və hətta elə çaylarımız var ki, onların üzərində eksperimentlər aparsaq da, dəfələrlə onu təmizləməyə çalışsaq da, bəlkə heç bir zaman onu içməli səviyyəyə gətirib çıxarda bilməyəcək. Yəni o qədər tullantılar atılıb o çaylara ki, bizim ekosiyasətimizə zərbə vurulub. Eyni zamanda bir faktda da diqqət çəkmək istəyirəm. Ekosiyasət deyəndə tək su ehtiyatlarından söhbət getmir. Ekoterror bütün ərazilərdə baş verib, ağaclar dibindən çıxarılıb, ərazilər yandırılıb və ağacların hətta diblərinə minalar bastırıblar ki, həmin o yerdən bir daha ağac bitməsin və ümumiyyətlə o ərazilərdə həyat sönsün, həyat ölsün. Lakin bunu bacarmadılar, çünki Azərbaycan dövləti işğaldan azad etdiyi ərazilərdə hər bir həm kənd təsərrüfatı sahəsində, həm sosial vəziyyətin yaxşı olmasını, həm də abadlıq quruculuq işləri həyata keçirir. Keçid alaq növbəti qəzetimizə. Yeni Musavat qəzeti isə yazır, Azad Xankəndidə 10 milyonun qələbəsi adlı bir başlıq dərc edib və işğaldan azad bölgədə ilk dəfə futbol maçı keçirildi. Prezident İlham Əliyev, biz şanlı Azərbaycan ordusu onlara və bütün dünyaya sübut etdik ki, bu bizim məhz ərazilərimizdir, əzəli torpaqlarımızdır. Demişdi Xankəndidəki çıxışdan əvvəl, daha doğrusu görüşdən əvvəl, futbol yarışından əvvəl Prezident İlham Əliyev çıxış etdi və bir çox vacib mesajlar verdi dünya ictimaiyyətinə. Mən əminəm ki, bunu həm azərbaycanlılar izlədi, həm də Ermənistanda izlədilər. Çünki o stadionun yaxınlığında, mərkəzi meydanda dəfələrlə Qarabağ Ermənistandır səslənirdi və nöqtə deyilirdi. Məhz Prezident İlham Əliyev sülhü, idmanı o ərazilərə gətirməklə və Xankəndi şəhər stadionunda çıxış edərək Qarabağ Azərbaycandır faktını təsdiqlədi. Bu, bir daha məhz idmanın o əraziyə gəlməsi, əhalimizin o əraziyə gəlməsi, Azərbaycan bayrağının o ərazidə dalğalanması sübut edir ki, Azərbaycan sülh istəyir. Azərbaycan o ərazilərə sülh gətirir. Çünki idman hər yerdə sülh tədbiri olaraq tanınır və hətta bütün dünya müharibələrində də belə olub. İdman yarışları keçirilən vaxtda silahlar susub. Biz o silahları Qarabağda susturmuşuq və ora idmanla gəlmişik, yəni sülhlə gəlmişik. İndi qalır bütün o veriləcək qərarlar, daha doğrusu verilmiş qərarlara uyğunlaşmaq Ermənistanın xislətinə. O havadar axtarmasa, özünə yaxın tərəfdaşlar axtarmasa, silah alveri ilə məşğul olmasa, Qarabağda hansısa təxribatlara əl atmasa, ərazilərdə daim sülh olacaq. Və keçid almaq istəyirəm sonuncu qəzetə. 525-ci qəzet Xankəndidə tarixi oyun adlı başlıqla bir xəbər dərc edib. Təbii ki, bu da Xankəndidə keçirilən Qarabağla Moik arasındakı oyundan söhbət gedir. Qarabağ klubu Qarabağın adını daşıyır. Moik isə mərkəzi idman ordu klubudur. O da Qarabağ azad edən şəxslərin klubudur. Bu, əslində, rəmzi bir məna daşıyır. Eyni zamanda rəmzi mənalardan biri də məhz topa, həmin o görüşdəki topa ilk toxunuşu Prezident İlham Əliyevin etməsidir. Yəni, ilk zərbəni məhz Prezident İlham Əliyev endirdi topa, daha sonra isə yarış başladı və oyun boyu da həm Prezident İlham Əliyev, həm birinci xanım Mehriban Əliyeva, həm şəhid övladları, həm qazilərimiz, o əraziləri azad edən şəxslər, həm müharibə iştirakçıları, həm şəhid anaları, ataları, o görüşü, o fəxirli, qürurlu oyunu izlədilər və təbii ki, o sıralarda
30 il bundan əvvəl Xankəndini tərk etməyə məcbur qalan şəxslər də var idi. 30 il bundan əvvəl Qarabağla Turan arasında keçirilən sonuncu yarışı izləyən şəxslər də var idi və dünən Qarabağla Moyk arasında 30 ildən sonra Abad Xankəndidə artıq yeni tarixi izləyən şəxslər də var idi. Hətta biz görüntülərdə gördük ki, o qədər şəxs orada oyunu izləyirdi qürurla, fəxrlə. Biz artıq bax bu görüntüləri də təqdim edirik. İlk zərbəni Prezident İlham Əliyev endirir görüşdə, Qarabağla Moyk arasındakı görüşdə və o səhnəni o qədər şəxs izləyir. İndi tribunalar tamamilə doludur. Ayaq üstə izləyənlər də var idi və biz həmin görüntüləri də Real Televiziyası vasitəsilə izləyicilərimizə canlı təqdim etdik. Təbii ki, bu qəzetlərdə olan əsas başlıqlar idi, yəni manşet xəbərləri idi. Lakin daha ətraflı məlumatları almaq üçün köşklərə yaxınlaşıb, qəzetləri əldə edib, ətraflı oxuyabilirsiniz. Ya bilərsiniz, keçid almaq istəyirəm Bakının bir sıra küçələrində və prospektlərində olan tıxaclara və sıxlıqlara. Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin məlumatlarına əsasən hazırda Bakının 13 küçəsində sıxlıq var. Bunlar Afiyyətin Cəlilov küçəsi, Yusif Səfərov küçəsi, Xətai prospekti, Heydər Əliyev prospekti istiqamətində, Üzeyir Həcibəyov küçəsi və 28 May küçəsi, Puşkin küçəsi ilə kəsişmədən Rəşid Beyputov küçəsinə olan istiqamət, 20 Yanvar dairəsində hər zaman olduğu kimi bugün də tıxac var. Binəqədi şosesi, Azadlıq prospekti, metro stansiyası, Yusif Səfərov küçəsi, Heydər Əliyev prospekti, Koroğlu Rəhimov küçəsi və Heydər Əliyev prospekti istiqamətinə gedən yollar, Bakı Sumqayıt şosesi, 20 Yanvar dairəsi istiqaməti, Mikayıl Müşvi küçəsi, 20 saylı məktəbin yanı, Neftçilər prospekti, Az Neft dairəsi, Rəşid Beyputov küçəsi, Mərkəzi Bankın yanı və Dilarə Əliyeva küçəsi, Puşkin küçəsi ilə kəsişmədən Rəşid Beyputov küçəsinə gedən yolda da tıxac və sıxlıq var. Amma daha ətraflı məlumatı əldə etmək üçün biz bağlanırıq Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinə. Əməkdaşımız Əsra bizimlə birbaşa bağlantıdadır və o bizə ən son məlumatları ötürəcək. Əsra, sabahınız xeyir, buyurun, söz sizdədir. Salam Vəfa, sabahın xeyir olsun. Bəli, qeyd etdiyin kimi biz hazırda Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindəyik. Səhər saatlarından etibarən hərəkətin intensiv olduğu küçə və prospektlərdə sıxlıq müşahidə olunur və elə həmin küçələrdə, həmin tıxac hazırda da davam edir. Elə istəyərdim ki, yollardakı ən son vəziyyətlə bağlı daha ətraflı məlumatları bizə Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov versin. Salam Ömər bəy, sabahınız xeyir olsun. Buyurun, söz sizdədir. Salam, sabahınız xeyirli olsun. Tamaşaçılarımızın, sürücülərimizin diqqətinə çatdırım ki, təxminən yarım saat əvvəl yollarda, daha çox yollarda sıxlıq müşahidə edilirdisə, hazırda 6 küçə və prospektdə biz sıxlıq müşahidə edirik. İlk məlumat Babək prospekti ilə bağlı verim ki, hazırda Babək prospektində demək olar ki, bütün istiqamətlərdə sıxlıq yoxdur. Avtomobillər rahat şəkildə hərəkət edirlər. Növbəti məlumatımız Bakı-Sumqayıt şosesi ilə bağlıdır. Bilirik ki, Bakı-Sumqayıt şosesində bu vaxtlarda, xüsusilə də səhər saatlarında deməli, Sumqayıt istiqamətindən gələn, yəni Bakı Beynəlxalq Avtovağzalın qarşısında biz sıxlıq müşahidə edirik, ancaq hərəkət intensivliyi var, yəni hərəkət dayanmayıb, avtomobillər hərəkət edirlər və 20 Yanvar metro stansiyasından da Sumqayıt istiqamətində təbii ki, bu vaxtda ümumiyyətlə sıxlıq olmur və avtomobillər belə deyək, hərəkət edə bilirlər. Növbəti məlumatımız Tbilisi prospekti ilə bağlıdır. Tbilisi prospekti də nədənsə bu dəqiqələrdə deməli metronun 20 Yanvar stansiyasından, yəni mərkəz istiqamətində, Tbilisi prospektinin özündə az da olsa bir sıxlığı müşahidə edirik, ancaq əks istiqamətdə avtomobillər yollarına davam edirlər, sıxlıq yoxdur. Digər bir məlumatımız Ziyabrinedov prospektinin 3-cü mikronun dairəsi deyilən ərazi, həmin ərazi ilə kəsişmə olan hissədir və metronun 20 Yanvar stansiyasından birbaşa Koroğlu metro stansiyası istiqamətində, yəni Ziyabrinedov prospektində ümumilikdə avtomobillərin sıxlığını biz müşahidə edirik. Növbəti məlumat
əməliyyatımız 8 noyabr prospekti ilə bağlıdır. 8 noyabr prospektində də ümumiyyətlə səhər saatlarında biz sıxlıq müşahidə etmirik və avtomobillər belə deyək normal sürətlə hərəkət edə bilirlər. Digər bir məlumatımız Mərkəzi Bankın qarşısındakı yolla bağlıdır. Rəşid Behbudov və Füzuli küçəsinin kəsişməsindəki yolla bağlıdır və burada da avtomobillər rahat şəkildə hərəkət edirlər. Növbəti və sonuncu məlumatımız deməli Yusif Səfərov küçəsi ilə bağlıdır. Yusif Səfərov küçəsində də Cavanşir körpüsü istiqaməti, yəni mərkəz istiqamətində sıxlıq var, ancaq əks istiqamətə Heydər Əliyev prospektdə biz o sıxlığı müşahidə etdik. Yəni avtomobillər rahat şəkildə yollarına davam edirlər. Çox sağ olun Ömər bəy, təşəkkür edirəm. Bəli, qeyd edeyim ki, mənim müsahibim Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdrov idi. O bizə Bakının küçə və prospektlərdəki ən son vəziyyətlə bağlı daha ətraflı məlumatları verdi. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik Əsra. Qeyd edim ki, hazırda bizimlə Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən əməkdaşımız Əsra Məmmədli idi və o bizə tıxaclarla, sıxlıqla bağlı müsahibi ilə birlikdə ən son məlumatları ötürdü. Biz davam edəcəyik, amma qısa fasilədən sonra. Laçının Zabux kəndinə növbəti köç karvanı yola salındı və bu mərhələdə Zabux kəndinə daha 30 ailə, 121 nəfər köçürüldü. Laçın rayonunun Zabux kəndinə növbəti köç karvanı yola salındı. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, keçmiş pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdən ibarət növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola düşdü. Bu mərhələdə Zabux kəndinə daha 30 ailə, 121 nəfər köçürülür. Doğma yurduna qayıdan Zabuxlular hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildirdilər. Onlar həmçinin torpaqlarımızı işğaldan azad edən rəşadətli Azərbaycan ordusuna, qəhrəman əskər və zabitlərimizə təşəkkürlərini bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir dilədilər. Xatırladaq ki, indiyə dək Zabux kəndində 176 ailənin, yəni 688 nəfərin daimi məskunlaşması təmin edilib. ABŞ-nin BMT-dəki səfiri Linda Thomas Greenfield Qəzza ilə bağlı ABŞ-nin BMT-dəki Təhlükəsizlik Şurasındakı qətnaməsini dəstəkləyə biləcəyini açıqlayıb və həmin bu layihənin artıq hazır olduğunu vurğulayıb. Amerika Birləşmiş Ştatlarının Birləşmiş Millətlər Təşkilatındakı səfiri Linda Thomas Greenfield Qəzza ilə bağlı Birləşmiş Ştatların BMT Təhlükəsizlik Şurasında dəstəkləyə biləcəyi qətnamə layihəsinin artıq hazır olduğunu bildirib. Bu barədə o, ötən gün keçirilən mətbuat konfransında açıqlama verib. Artıq nəzərdə tutulan qətnamə layihəsi mövcuddur. Biz ona səs verməyə hazırıq, deyə Thomas Greenfield qeyd edib. Ardıcıl üç dəfə təxirə salınan qətnamənin səs verməyə qoyulması gözlənilir. Bir neçə gündür ki, BMT Təhlükəsizlik Şurasına üzv dövlətlər, daimi veto hüququna malik ABŞ-nin növbəti dəfə Qəzza ilə bağlı qətnamə layihəsini bloklamaması üçün danışıqlar aparırlar. BMT Baş Katibi Antonio Guterres qətnamənin mütləq şəkildə qəbul edilməli olduğunu, Qəzzada ictimai asayişin tamamilə pozulduğunu, 600 minə yaxın insanın aclıqdan əziyyət çəkdiyini, epidemiya və kütləvi köç riskinin xeyli artdığını deyib. Belə bir vaxtda Qəzzaya əlavə humanitar yardımların çatdırılması ilə bağlı qətnamənin qəbul edilməməsi bütün dünya üçün utanc verici olar, deyə Guterres bildirib. Qeyd edək ki, Birləşmiş Ərəb Əmirliklərinin irəli sürdüyü qətnamə layihəsinin ilkin variantında əsirlərin dərhal və qeyd şərtsiz azad edilməsi, döyüşlərə müvəqqəti fasilə verilməsi, Qəzzaya təcili humanitar yardımın quru, dəniz və hava yolları vasitəsilə çatdırılması, eləcə də iki dövlətli həllin dəstəklənməsi təklif olunub.
ABŞ-nin qətnamənin bəzi müddəaları ilə razılaşmadığı və bəzi düzəlişlər tələb etdiyi bildirilir. Yəmənin Husi üsyançıları Qəzza zolağında qarşı durmanın qızışmağa başladığı oktyabrın 7-sindən indiyədək Qırmızı dənizdə gəmilərə 100-dən çox hücum həyata keçirib. Husilər 10 ticarət gəmisinə hücum həyata keçirməklə 35-dən çox ölkəyə qarşı gəliblər. Qlobal daşımaların 10-12% və qlobal neft tranzitinin təxminən 5% Qırmızı dənizdən keçən nəqliyyat yolunun payına düşür. Bu səbəbdən hücumlar dünya bazarında qiymətlərə təsir göstərir. Bu yöndə suallarımızı Türk iqtisadçı Burak Varlıq cavablandıracaq. Burak bəy, sabahınız xeyir, buyurun. Eşidirsiniz bizi. Mərhaba, hayırlı sabahlar. İşitiyorum. Hayırlı sabahlar. Mövzumuz Qırmızı dənizdə baş verən hadisələrdir və artıq bir neçə şirkət Qırmızı dəniz vasitəsilə təchizatı dayandırıb və bu ticarət marşrutu üzrə tədarükdə yaranan çətinliklərin neftin qiymətinə təsir göstərməsini də biz müşahidə edirik və bugün beynəlxalq daşımaların neçə faizi Qırmızı dəniz vasitəsilə həyata keçiriləcək və ümumiyyətlə Norveç DNB Markets-in aparıcı İnvestisiya Bankının analitikləri hesab edir ki, dünya gəmiçilik nəhənglərinin qərarları beynəlxalq neft ticarətinin bu həyatı vacib damarı üçün riski var deyə deyirlər və ümumiyyətlə Qırmızı dənizdə bax bu baş verən hadisələr hansısa gələcəkdə iqtisadiyyatın enməsinə, qalxmasına təsiri olacaq mı? Yəni necə düşünürsünüz bir iqtisadçı kimi? Efendim şöyle, şimdi önce olayı bir irdelemek lazım kısaca. Bütün bu olanların sebebi İsrail'in Gazze'ye 77 gündür sürdürmüş olduğu saldırılar neticesinde bölgede zaten bir sıkışıklık var. 20 binden fazla insan Gazze'de öldü. Dolayısıyla orada zaten bir sıkışıklık var. Yemen'e de hakim olan Mursiler, bu Asya ile Avrupa'yı birbirine bağlayan Kızıldeniz ve ilgili Mısır'ın da içinde bulunduğu Boğaz üzerinden deniz ticareti yürümekte. Burası o kadar stratejik bir öneme sahip ki ticaretin %12'si hemen hemen buradan geçmekte. Dolayısıyla buradan gelip geçen gemiler ve deniz ticareti Mursiler tarafından gerek füzelerle gerek yapılan drone saldırılarıyla engellenmeye çalışılmakta. Burada esas maksat zaten İsrail'in yaptığı bu saldırıları durdurmak, bunların önüne geçmek. Dolayısıyla burada hem etilen nafta denilen, hem ham petrol denilen, hem de diğer ticari enstrümanlar gemilerle Kızıldeniz üzerinden Avrupa'ya naklediliyor. Bu yapılan saldırıların artması üzerine Avrupa'nın çok önemli taşımacılık firmaları Maersk gibi, Mediterranean Shipping gibi deniz güvenliği olmadığı için burada yaptıkları ticareti askıya aldırma, durdurma kararı aldılar. Siz qeyd etdiniz ki, bu prosesin dayandırılması üçün ümumiyyətlə İsrailin hücumları dayanmalıdır. Lakin biz müşahidə edirik ki, çox böyük qərb dairələri, ölkələr mütəmadi olaraq İsrailə səfər edirlər, İsrail prezidentini, baş nazirini dəstəkləyirlər, İsrail xalqının yanında olduqlarını deyirlər və təbii ki, həm qərbdən, həm Amerikadan İsrailə böyük dəstək var və təbii ki, o ərazilərdə daşımacı şirkətlər də İsrailə dəstək olur. Bəs necə düşünürsünüz, bu İsrailin hücumunun dayandırılması üçün ki, siz qeyd etdiniz ki, prosesin dayanması üçün hücum dayanmalıdır. Hücumun isə dayanması sanki yaxın günlərdə müşahidə edilmir. Bəs onda iqtisadiyyatın vəziyyəti necə olacaq? Şimdi dünyada bu yaşanan olaylara qarşı çox büyük tepkilər var. Avrupa'da, Amerika'da, özellikle Amerikalı bazı şirketlerin ürünlerine karşı hem boykotlar hem de tepkiler var. Bu tepkilerin en büyük sebebi şu, ülkeler arası, hatta ülke de diyemeyiz, tek taraflı bir saldırı var. Bu saldırıların neticesinde özellikle çok sayıda kadın ve çocuk hayatını kaybetti.
Yani düşünün, bu saldırılar 77 gündür sürüyor ve kadınlar ve çocuklara hedef alıyor. Yani karşıda iki tarafın savaştığı bir ordu yok. Tek taraflı Gazze şehri bombalanıyor. Burada bir soykırım yapılıyor. Dolayısıyla batılı devletler oradaki çeşitli petrol ve doğalgaz kaynakları sebebiyle bunu destekliyorlar. Fakat bu sürdürülebilir bir şey değildir. Zaten insan vicdanı bunu kaldırmıyor. Bu işin savaş boyutu, insani boyutu. Bunun dışında da özellikle ticari boyutu ile şimdi gündeme gelmeye başladı. Şimdi Avrupa'nın ticaretini, yani ara ürünlerini, Asya'nın ürettiği ürünleri en kısa yoldan Avrupa'ya bu Kızıldeniz üzerinden geçirilebiliyor. Eğer bu Kızıldeniz olmazsa tüm Afrika kıtasının dolaşılması gerekiyor. Bu da ürünlerin Ümit Burnu üzerinden 14 gün boyunca gecikmesine ve bununla beraber aşağı yukarı 4000 deniz bili, yani 6500 kilometre daha fazla yol kat edilmesine sebep oluyor. Bu işin ticari boyutu. Bundan dolayı 1 milyon dolardan fazla her bir seferde ekstra maliyet oluşuyor. Bu da ürünlerin fiyatlarını yukarı çıkarıyor. Konuyu çok iyi anlamak için bir örnek vermek istiyorum. 2021 yılında bu Kızıldeniz'de Ever Given denilen bir gemi karaya oturdu. Ve burası aşağı yukarı 6 gün kapalı kaldı. Yani orada seferler yapılamadı. Kızıldeniz'den her gün 50 tane kadar ticaret gemisi geçerek Avrupa'ya gitmekte. Bu da maliyetleri %500 civarında arttırdı, ulaşım maliyetlerini. Onun için Kızıldeniz Avrupa'nın can damarlarından birisi. Dolayısıyla burada yapılan, burada gemilere karşı yapılan füze ve dronlu, yani yüksek teknoloji içeren saldırılar buradaki Avrupa'nın daha fazla sıkışmasına ve bu olayın daha kısa bir süre içerisinde çözülmesine sebep olacaktır. Türkiye Cumhurbaşkanı Recep Tayyip Erdoğan da bu saldırıların başladığı günden itibaren gerek Birleşmiş Milletler'de gerek diğer sivil toplum örgütlerinde buranın arabuluculukla bu sorunun çözülmesini, iki devletli bir çözümün sunulması yönünde çok ciddi temaslarda bulunmakta. Burak Bey, yaxın şərqdəki münaqişənin artıq qığılcımları olanda, yəni müharibə statusuna gəlməyənə qədər hansı proqnozlar var idi və hansı dəhlizlər, qlobal dəhlizlər təhlükədə idi ki, biz bugün artıq onları faktla təsdiqini görürük? Evet, şimdi şöyle, bu konu gerçekten ticaretle dünya gündemine sarsılıyor, biliyorsunuz. Artık savaşlar da ekonomik olarak sürdürülüyor son yıllarda. Dolayısıyla ülkelerin birbirleriyle olan münasebetleri, ticari ilişkileri çok büyük önem arz etmekte. Bu da Avrupa'nın İsrail'den desteğini çekmesi ya da onlara, ya bakın ticaret de etkileniyor, biz de etkileniyoruz, artık bu saldırıları durdurun, masaya oturun, bundan sonraki ilişkiler masa üzerinden yürüsün şeklinde bir netice almasıyla ilişkilendirildiğini düşünüyorum. Misal üçün qeyd edirdilər ki, bir çox beynəlxalq platformalar, sosial şəbəkələr və saytlar yazırdı ki, eyni zamanda ekspertlər deyirdilər ki, Hörmüz boğazında bir növ gəmilərin keçidində problem olacaq. Orada gözlənilən problem hazırda qırmızı dənizdə baş verdi. Ümumiyyətlə, necə düşünürsünüz? Bu yaxın şərqdə baş verən proseslər dünya bazarında nələrə gətirib çıxarda bilər? Evet. Şimdi evet, bu soru çok güzel bir soru oldu. Şimdi Hürmüz Boğazı'nı incelediğimiz zaman orada İran'ın etkisi var. Hürmüz Boğazı dünya petrol yataklarının olduğu alana açılan bir boğaz. Yani gerek Suudi Arabistan, gerek İran, gerek Irak, gerek Birleşik Arap Emirlikleri'nin ürettikleri ham petrol Hürmüz Boğazı üzerinden geçerek dünyaya yayılmakta, yani hem Pasifik'e hem Avrupa tarafına gitmekte. Dolayısıyla burada esas sıkıntı bu petrolle ilgili olabileceği yönünde beklentiler var. Yani İran'ın boğazı kapatacağı ve özellikle Avrupa'ya petrol ulaşmasını engelleyeceği yönünde bazı beklentiler vardı.
Kızıldeniz'deki olay biraz daha petrol ve diğer konular. Yani diğer konular ne? Ticari ürünler. Asya'da üretilen ve Avrupa'nın ihtiyaç duyduğu ürünler. Fakat bu tarafta, bizim tarafımızda sadece petrol var. Yani Hürmüz Boğazı'ndaki kısımda petrol var. Burada niye çok önemli? Buradaki de dünya denizden yapılan petrol ticaretinin aşağı yukarı %35'i, yani üçte biri bu Hürmüz Boğazı'ndan geçerek dünyaya yayılmakta. Tüm gözler Hürmüz Boğazı'ndayken, yani legal olarak İran devletinin buranın önünü kesmesi bekleniyordu. Bu tarafta Yemen'de Mursiler var. Yani biraz daha bir Mursiler var. Husiler var, özür diliyorum. Burada biraz daha şey var. Yani böyle bir örgüt şeklinde, bir saldırı şeklinde, devlet ve ülke olarak değil de biraz daha sivil toplum örgütü tarzı bir yapılanma var. Dolayısıyla Hürmüz Boğazı'nda olabilecek bir sıkıntı ağırlıklı olarak petrol fiyatlarını etkileyecektir. Petrol fiyatları da tüm ürünlerin maliyetlerini arttırır. Demin anlatmıştım. Kızıldeniz'in 6 gün kapanması taşımacılık maliyetlerini %500 arttırmıştı. Dolayısıyla petrol fiyatlarının artması gıdadan diğer tüm sanayi ürünlerine kadar her şeyin fiyatının artmasına sebep oluyor. Burak Bey, çok kısa da olsa biz dünya pazarındaki o düşmelerden ve kalkmalardan danıştık. Kısa da olsa iqtisadiyyata, məhz yaxın şərqin iqtisadiyyatına dikkat çekmenizi istərdim. Bu proses devam edir, müharibə devam edir artık 77. gündür. Ve hem Fələstin xalqı için, hem İsrail'de, çünkü İsrailler deyirdi ki, illerdir ki biz vergi ödüyürük, Fələstinliler yaşayır. Bizim iqtisadiyyatımız artık bərpa olmalıdır. Biz onların yerine vergi ödəməməliyik. İsrail'in iqtisadiyyatı ve Fələstin'in iqtisadiyyatı yaxın gelecekte ne gözləntiləri var? Şimdi burada konu ve bölge incelendiği zaman İsrail yakın geçmişte orada bir devlet kurdu Amerika'nın desteğiyle ve bunu büyütüp bir Yahudi devleti kurmak istiyor. Fakat orası yüzyıllardır birçok dinin beraber yaşadığı, özellikle hepimizin de bildiği, bizim de ilk kıblemiz olan Kudüs ve diğer dinler tarafından da eskiden gelmiş olan dinler tarafından da kutsal kabul edilen Kudüs ve çevresi, yani şu an Filistin dediğimiz İsrail'in de bir kısmının şu anda hüküm sürdüğü topraklarda iki ülkede bir çözüm olması gerekiyor. Yani bu devirde artık savaşla, insanları öldürerek, kadınları, çocukları öldürerek bir yere varmak mümkün değil ve bunun bir sonu da yok. Onun için bütün bunlar yaşanmadan önce, bu katliamlar yaşanmadan önceki yaşandı. Artık masaya oturulup iki ülkeli, yani muhatapların da belli olduğu bir, iki uluslu, iki devletli bir yapı kurulmalı ve bu yapış sayesinde diğer ülkelerde olduğu gibi karşılıklı diplomatik ilişkiler yürütülmeli. Savaşla bir neticeye varmak mümkün değildir. Bunun için bir an önce, çok özür diliyorum, son cümlem. Aha, buyurun. Savaş da demeyelim, katliamın bir an önce sona ermesi ve tekrar oraların imar edilerek oradaki insanların normal, medeni olarak yaşayabilir hale gelmesini sağlanması gerekiyor. Bunun için de Filistin devletinin resmi olarak Avrupa ve Amerika tarafından da tanınması gerekiyor. Burak Bey, çok sağ olun, teşekkür ederim ve suallarımızı cevaplandırdınız. Biz de ümit ederiz ki tez bir zamanda bu müharibede dayanar ve her iki halk, her iki devlet artık belə deyək, rahat yaşayır ve hiç kim itki vermez, hiçbir insanlar ölmez ve katliamlar dayanar. Teşekkür ederim, çok sağ olun studiyamızın qonağı olduğunuz için. Qeyd edim ki studiyamızın qonağı ve suallarımızı yaxın şərqlə, eyni zamanda Qırmızı Dənizdə baş veren hadiselerle bağlı Türkiyəli ekspert, iqtisadçı Burak Varlıq cevaplandırdı. Ermənistan ve Rusya arasında yeni böhran. Sputnik Armeniyanın yayımı dayandırıldı. Azərbaycanda qış fəsli başlayıb, qış növbəti ilin martına qədər davam edəcək.
Rusya ilə Ukrayna arasındakı gərginlik davam edir və xaricdə yaşayan Ukraynalı kişilər 2024-cü ildən etibarən orduya çağrılacaqlar və bu barədə Ukraynanın Müdafiə Naziri Rustam Umerov açıqlama verib, xaricdə yaşayan 25-60 yaş aralığında olan kişilərə çağırış göndəriləcəyini deyən Umerov, çağırışa əməl etməyənləri cəzalandırılacağını vurğulayıb. Hər kəsə qarşı ədalətli olmaq istəyirik. Onların da gəlib orduda xidmət etmək hüququ var və biz dəvət göndərəcəyik deyən Umerov qeyd edib ki, Ukrayna prezidenti Volodymyr Zelenski daha əvvəl ordunun 450-500 min əlavə əskərə ehtiyac olduğunu bildirmişdi və eyni zamanda hazırda Almaniyada hərbi xidmət üçün uyğun olan təxminən 190 min Ukraynalı kişi yaşayır. Çexiya hökuməti isə ötən gün Praqadakı Charles Universitetinin fəlsəfə fakültəsində baş verən atışma nəticəsində həlak olanların xatirəsinə matəm günü elan etmək qərarına gəlib. Bunu Respublikanın baş naziri Peter Fiala Nazirlər Kabinetinin fövqəladə iclasından sonra keçirilən mətbuat konfransında bildirib, qeyd edib ki, hökumət həlak olanların ailələrinə və yaxınlarına başsağlığı verən qətnamə qəbul edib. Dekabrın 23-də faciə qurbanlarının xatirəsinə dövlət matəm günü elan edib. O, həmçinin hadisənin terror aktı olmadığını, mütəşəkkil cinayətlə əlaqəsi olmadığını açıqlayıb. Çexiyalı nazir polis və təhlükəsizlik xidmətlərinin vəziyyətə tam nəzarət etdiklərini və hazırda vətəndaşlar üçün heç bir təhdid olmadığını da əlavə edib. Nazirlər Kabinetinin fövqəladə iclasında iştirak etmək üçün iş proqramını ləğv edən Respublika Prezidenti Peter Pavel Universitetdə baş verən atışmanın Çexiya tarixində ən faciəli hadisə olduğunu bildirib. Qeyd edək ki, Praqa Karlov Universitetinin fəlsəfə fakültəsində baş verən atışma nəticəsində hücumçu da daxil olmaqla azı 15 nəfər ölüb, daha 24 nəfər yaralanıb. Hadisəni törədən 24 yaşlı şəxs polisin müdaxiləsi ilə zərərsizləşdirilib. Azərbaycanın Xarici İşlər Nazirliyi Çexiyada başsağlığı verib. Bununla bağlı Nazirliyin X sosial şəbəkəsindəki hesabında paylaşım edilib. Çexiyanın Praqa şəhərindəki Charles Universitetində baş verən kütləvi atışma nəticəsində insan tələfatı bizi dərindən kədərləndirir. Bu faciəli hücumda həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı verir və yaralanlara tezliklə sağalmasını arzu edirik deyə Nazirlikdən bildirilib. Mən isə keçid almaq istəyirəm hava ilə bağlı son məlumatlara və Azərbaycanda qış fəsli artıq başlayıb və Şamaxı Astrofizika Rəsədxanasına istinadən xəbər vermək istəyirik ki, qış fəsli 7.27-də Azərbaycana daxil olub və qeyd edək ki, şimal yarım kürəsində qış fəsli növbəti ilin martına qədər davam edəcək. Amma daha ətraflı məlumatları almaq üçün bağlanırıq Milli Hidrometeorologiya Mərkəzinə və mərkəzin aparıcı mütəxəssisi hazırda bizimlə birbaşa bağlantıdadır. Buyurun, sabahınız xeyir, söz sizdədir. Salam, sabahınız xeyir. Dekabrın 22-si və 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın maksimal temperaturu 11-16 dərəcə isti olacaq. Bölgələrimizə gəldikdə dekabrın 22-si gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Lakin 22-sində səhər bəzi dağlıq ərazilərdə, 23-ü gündüzdən şimal və qərb rayonlarından başlayaraq 24-ü səhərədək bəzi yerlərdə eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı ehtimalı var, bəzi rayonlarda duman olacaq. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın maksimal temperaturu mərkəzi aran rayonlarında 10-15 dərəcə isti, dağlarda 5-10 dərəcə isti olacaq.
Təşəkkür edirik. Qeyd edim ki, hazırda bizə hava ilə bağlı son məlumatları Milli Hidrometeorologiya Mərkəzinin aparıcı mütəxəssisi Leyla Mədətova çatdırdı və biz yaxın günlərdə havanın necə olacağı ilə bağlı informasiya əldə etdik. Mən isə bir məlumatı sürücülərin diqqətinə çatdırmaq istəyirəm. Hər il texniki baxışa gedən fevral ayından etibarən dövlət rüsumu ilə birlikdə eyni zamanda utilizasiya haqqı da ödəyəcək nəqliyyat vasitəsi vasitələrinin texniki vəziyyətinə və onların təhlükəsiz hərəkətinin təmin edilməsinə dövlət yol polisinin nəzarəti qaydaları barədə təlimata dəyişiklik edilib və qərara əsasən nəqliyyat vasitəsinə qanunla müəyyən edilən hallarda dövlət texniki baxışı keçirilərkən sürücülərdən dövlət rüsumu ilə yanaşı tullantılar haqqında qanuna uyğun olaraq müəyyən edilən utilizasiya haqqı da sənəddə olmalıdır və bu rüsum da fevral ayından etibarən ödəniləcək və mən keçid almaq istəyirəm maraqlı bir reportaja. Çinin tarixi şəhərlərindən olan Siyandan reportajımız var. Real TV-nin Asiya bürosu Şahin Cəfərovun hazırladığı o maraqlı görüntüləri izləyək. Çinin tarixi şəhərlərindən olan Siyan Çin ərazisində müxtəlif dövrlərdə mövcud olmuş bir neçə dövlətin paytaxtı olub. Əvvəlki adı Çanqan olan Siyan eramızdan əvvəl 11-ci əsrdə Çinin siyasi və mədəni mərkəzinə çevrilə bilmişdi. Siyan şəhərinin 3100 ildən artıq tarixi olduğu deyilir. Yəqin elə buna görədir ki, bu şəhəri Çin sivilizasiyasının beşiyi adlandırırlar. Burada müxtəlif dövrlərə aid qalalar, məbədlər, qüllələr, Çin imperatorlarının bərpa olunan sarayları, qala divarları, xeyli sayda məqbərlər var. Siyan həm də qədim İpək yolunun Çində başlanğıc nöqtəsi hesab olunur. Müxtəlif ölkələrdən və fərqli dinə inanan tacirlərin tez-tez baş çəkdiyi şəhər olan Siyan özünün multikultural dəyərləri ilə məşhurdur. Siyan şəhərinin mərkəzində əsasən müsəlmanların yaşadığı və çalışdığı bir küçə var. Elə müsəlman küçəsi adlanan bu küçədə etnik müsəlmanlara məxsus xeyli sayda dükan, kafe, restoran, sənətkarlıq obyekti fəaliyyət göstərir. Bura yerli və xarici turistlərin ən çox baş çəkdiyi məkanlardan biridir. 7-8-ci əsrlərdə mövcud olan bu məhəllədə günün istənilən saatında izdiham yaşanır. Bu məhəllə vaxtilə İpək yolu vasitəsilə Çinə gələn müsəlman tacirlərin əsas dayanacaq yeri olub. Tacirlər yerli qızlarla ailə quraraq burada məskunlaşıblar. Maddi cəhətdən xeyli imkanlı olan həmin tacirlər özləri ilə bərabər dinini, mədəniyyətini, həyat tərzini də bura gətiriblər. Rəsmi məlumata görə hazırda Siyan şəhərində təxminən 50 min müsəlman yaşayır ki, onların da böyük əksəriyyəti məhz müsəlman məhəlləsində məskunlaşır. Siyan şəhəri tarix boyu müxtəlif sülalələrin və dövlətlərin hakimiyyəti altında düşsə də, şəhər bir neçə dəfə talansa da, hətta han və etnik müsəlmanlar arasında toqquşmalar olsa da, müsəlman küçəsi ticari baxımdan öz əhəmiyyətini qoruyub saxlaya bilib. Müsəlman tacirlərin Çinli qızlarla ailə qurmasından dünyaya gələnləri, habelə müxtəlif səbəblərdən İslam dinini qəbul edən Çinliləri Çində Huycu, Huymin və ya Dunqan adlandırırlar və onlar ayrıca etnik qrup hesab olunur. Çinli müsəlmanların Siyandakı müsəlman məhəlləsində irili xırdalı 10 məscid fəaliyyət göstərir ki, onlardan da biri məşhur Siyan Böyük Məscididir. Tan sülaləsinin hakimiyyət illərində 742-ci ildə inşa edilmiş Siyan Böyük Məscidi Çində ən qədim məscidlərdən biri hesab olunur. Sonralar müxtəlif səbəblərdən dağılsa da 14-cü əsrdə yenidən qurulub və günümüzə dək görkəmini qoruyub saxlayır. Bu, Çində hazırda mövcud olan ən iri məscidlərdən biridir. Məscid ənənəvi Çin memarlığı üslubunda inşa olunsa da, İslam qaydalara baxımından funksionallıq təmin olunub. Qeyri-müsəlmanlara məscid kompleksinin ərazisində turist kimi girməyə icazə olsa da, onlar ibadət yerlərinə daxil ola bilməzlər. Siyanın müsəlmanlar məhəlləsində yerləşən məscidin ümumi sahəsi 12.300 kvadrat metrdir. İrli xırdalı 20 binadan və 5 bağdan ibarət olan məscid həm də populyar turizm məkanıdır. Çin hökuməti 1956-cı ildə bu məscidi vilayət səviyyəsində qorunan abidələr siyahısına, 1988-ci ildə isə ölkə səviyyəsində qorunan abidələr siyahısına daxil edib. Allahu Ekber, Allahu Ekber, illallah.
Məscid kompleksinin əsas ibadət binasının tutumu təxminən 1000 nəfərdir. Binanın daxili divarlarında taxta üzerinde Çin ve Ərəb dilində müqəddəs Quran-ı Kerimdən ayələr həkk olunub. Hər gün bu məsciddən həm ərazidə yaşayan müsəlmanlar, həm də turist kimi siyanda olan əzləmi müsəlmanlar ibadət üçün istifadə edir. Yeni ilə sayılı günlər qalıb və bu münasibətlə şəhərin müxtəlif yerlərində yeni il aksesuarları, küknar ağacları satışa çıxarılıb. Bax, bu yerlərdən biri də Sədərək Ticarət Mərkəzidir. Hazırda əməkdaşımız Hülya Mirzəyeva bizimlə birbaşa bağlantıdadır və mən istəyirəm Hülyaya bağlanaq. Hülya, sabahınız xeyir. Hər vaxtınız xeyir olsun. Vəfa sizi və izləyicilərimizi salamlayıram. Bəli, Bakı 2024-ün asrasındadır. Yeni ilə sayılı günlər qalıb. Artıq əhali yavaş-yavaş öz evini yeni il atributları ilə bəzəməyə başlayıb və yeni il aksesuarlarının ən çox satıldığı ərazilərdən biri Sədərək Ticarət Mərkəzində. Yerə gələn kimi satıcılarla həm söhbət oldum, qiymətlərlə maraqlandım və bildirdilər ki, yeni il ağacların qiymətləri 40 manatdan başlayır və ən bahalısı isə 400 manat təşkil edir. Elə bu yuxarıdakı yeni ağacının qiyməti tam olaraq 400 manatdır və Sədərək Ticarət Mərkəzində satılan ən bahalı yolkalardandır. Amma ki satıcıların verdiyi məlumata görə əhali isə ən çox işıqlı yolkalara üstünlük verir. Bəs bunu üstünlük verməsinin səbəbi nədir? Çünki burada həm işıqlar yolkanın üzərində olur, həmçinin oyuncaqlar da və buna görə də satıcılar buna daha çox üstünlük verirlər ki, həm də pullarına qənaət etmiş olurlar. Daha sonra isə deməli yeni aksesuarlarının danışmasının qiymətlərindən işıqların qiyməti 3 manatdan başlayıb 150 manata və yeni ilin əsas bu bayram bilirik ki, rəngarəngliyi ilə seçilir və əhali həmçinin suvenirlərdir, oyuncaqlardır. Bunların qiymətindən danışım, məlumat verim sizə. Oyuncaqların qiyməti isə 1 manatdan başlayır, 150 manata qədər isə davam edir. Suvenirlər də müxtəlif qiymətə əldə etmək olar. Bilirik ki, bu bayramı öz rəngarəngliyi ilə seçilir. Bəli, vəfa, mənim bu saata çatdıracaqlarım bu qədər. Bunu da qeyd edeyim ki, Sədərək Ticarət Mərkəzindən hazırlayacağımız reportajı qarşıdakı günlərdə tamaşaçılarımıza təqdim edəcəyik. Buyur, Hülya, eşidirsən məni, Hülya? Bəli, bəli, eşidirəm sizi. Hülya, zəhmət olmasa mağazalara da daxil olub, o yeni il abu-havasını izləyicilərimizə təqdim edə bilərsiniz. Əlbəttə ki, təqdim edərik. Biz elə hazırda yeni aksesuarlarının ən çox satıldığı bir mağazaya daxil olduq. Burada da sizin gördüyünüz üzrə müxtəlif oyuncaqlar, yeni aksesuarları satılır və yaxud da qeyd elədim, qiymətləri 1 manatdan başlayır. Məsələn, bunun qiyməti 8 manat təşkil edir, bunun qiyməti isə 5 manat təşkil edir. Daha sonra burada isə müxtəlif evin qarşısına qoya biləcəyimiz müxtəlif aksesuarlar da satılır. Xahiş edəcəm operatorumuzdan sizə bunu görsətsin. Siz qeyd etdiniz ki, bəli, ən ucuzu 1 manat, ən bahalısı 150 manatdır. Mənə şəxsən maraqlı oldu o 150 manata olan aksesuar. Xeyr, aksesuarlardan hal-hazırda 150 manata olan burada deyil, amma 1 manata olan oyuncağı sizə təqdim etmək istəyirəm ki, məhz bu oyuncaq 1 manatadır. Çox sağ olun Hülya, təşəkkür edirik ki, ətraflı məlumat verdiniz və ümumiyyətlə Sədərək Ticarət Mərkəzindəki ən son məlumatları bizə ötürdünüz. Qeyd edim ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Hülya Mirzəyevaydı və o Sədərək Ticarət Mərkəzində yeni il ərəfəsində olan həm qiymətlər haqqında məlumat verdi və ümumiyyətlə yeni il şənliyinə hazırlaşan, yeni il abu-havası yaşamaq istəyən o sakinlər üçün Sədərək Ticarət Mərkəzində hansı qiymətlər olduğunu və hardan nələri ala biləcəyi haqqında məlumat verdi. Amma qeyd edim ki, şəhərin müxtəlif yerlərində bax bu cür yarmarkalar təşkil olunub, mağazalar var ki, hara yaxınlaşıb ələxsus uşaqlar üçün maraqlı hədiyyələr almaq olar.
Keçid alaq Ermənistan xəbərlərinə. Ermənistan Rusiya arasında münasibətlər gərginləşməkdədir. Ermənistanın televiziya və radio üzrə Respublika Komissiyası Sputnik Armeniya radio kanalını bağlayıb. Rəylərə görə bu Kremlin İrəvana qarşı olan növbəti iqtisadi təzyiqlərinə gətirib çıxara bilər. Rusiyanın Ermənistandakı səfirliyi Ermənistanda Sputnik Armeniya radio kanalının bağlanmasını təəssüflə qarşıladığını bildirib. Diplomatik missiyanın Telegram səhifəsində qeyd olunur ki, bu barədə qərar Ermənistanı dinləyicilərin istədikləri mənbədən xəbər alma hüququnu pozur. Səfirlik bildirib ki, bu addım Rusiya ilə Ermənistan arasında ənənəvi qarşılıqlı faydalı və qarşılıqlı hörmətə əsaslanan müttəfiqlik münasibətlərinin pozulmasının tərəfdarı olanlar üçün güzəşt kimi görünür. Kanalın lisenziyası bir aylıq müddətinə dayandırılıb. Ermənistanın televiziya və radio üzrə Respublika Komissiyasından verilən məlumata görə, buna səbəb kimi əsasən Tigran Keosayanla Cümə günü proqramında müəllifin ölkənin şərəf və ləyaqətini alçaldan ifadələr işlətməsi olub. Qeyd edək ki, İrəvanla rəsmi Kreml arasında artıq uzun müddətdir ki, soyuq küləklər əsir. Ermənistan hakimiyyəti Rusiya ilə əlaqəli KTMT, MDB və Avrasiya İqtisadi İttifaqı ilə əməkdaşlığı kəsməyə çalışır. Hələlik bunu KTMT-nin iclaslarına iştirakdan imtina etməklə bir uza verir. Nəzərə alsaq ki, Ermənistan iqtisadiyyatı Rusiyadan əhəmiyyətli dərəcədə asılıdır, Moskvanın atacağı addımlar sosial vəziyyəti ağır olan İrəvan üçün ağır nəticələrə gətirib çıxara bilər. Əvvəla, Rusiya ilə münasibətləri pisləşdirmək Ermənistanın enerji sektoruna ciddi ziyan vuracaq. Ermənistanın enerji istihlakının 78%-i Rusiyadan idxalın payına düşür. Ölkənin bütün qaz paylayıcı infrastrukturu Rusiyanın dövlət qaz şirkətinin yerli törəməsi olan Qazprom Ermənistanın nəzarətindədir. Ermənistanın İrana enerji satışı belə Rusiya elektrik şəbəkələri şirkəti vasitəsilə reallaşdırılır. Kreml qərbə qarşı tətbiq etdiyi qiymət siyasətini Ermənistanla bağlı təkrarlaya bilər. Həm təbii qazın, həm də uranın qiymətlərində ediləcək artım rəsmi İrəvan üçün ciddi problem yaradacaq. Hazırda şimal qonşumuz qərb qonşumuza 1000 kub metr qazı 175 dollara, yəni dünya bazarındakı qiymətdən çox aşağı qiymətə satır. Bundan əlavə erməni hökuməti atom elektrik stansiyası üçün uranı da dünya bazar qiymətindən aşağı idxal edir. Başqa tərəfdən Ermənistan iqtisadiyyatında mühüm paya malik transferlər əsasən Rusiyadan reallaşdırılır. 2022-ci ildə bu ölkəyə daxil olan 5,1 milyard dollar vəsaitin 3,6 milyard dolları, yəni 70%-i Rusiyadan köçürmələr olub. Bu da Ermənistan iqtisadiyyatı üçün kifayət qədər böyük rəqəmdir. Lakin münasibətlər pisləşdikdən sonra 2023-cü ilin ortalarından etibarən Rusiyadan Ermənistana pul köçürmələri azalmağa başlayıb. Səbəb, Rus əsilli iş adamlarının kapitallarının bu ölkədən çıxarmalarıdır. Rusiyaya qarşı qərbin sanksiyalarından sonra Ruslar Ermənistanda çoxlu sayda müəssisə açaraq burada iqtisadi fəaliyyətə başlayıblar. 2022-ci ildə Rusiya vətəndaşı olan 2500 hüquqi şəxs və 4000 fərdi sahibkar Ermənistanda qeydiyyatdan keçib. Onların yaratdığı şirkətlərdə işçi heyəti 600-700 nəfərə çatır. Rəsmi rəqəmlərə əsasən bütün bu amillər ölkənin ümumi daxili məhsul artımının təxminən 1/4-ünü təmin edib. Münasibətlərin gərginləşməsi Ermənistan məhsullarının Rusiya bazarına çıxarılmasında da özünü göstərə bilər. Rusiya bu ölkəni Gürcüstan vasitəsilə Rusiyaya birləşdirən yuxarı Lars keçid məntəqəsini vaxtaşırı bağlamaqla günlərlə növbə gözləyən Tırrarda Ermənistan kənd təsərrüfatı məhsullarının xarab olmasına şərait yaradır. Rusiya Baytarlıq və Fitosanitar Nəzarət Federal Xidməti isə ilin əvvəlindən dəfələrlə Ermənistan məhsullarında bakteriyalar aşkarlayaraq 36 adda məhsulun idxalına qadağa tətbiq edib. Ermənistanın təkcə süd məhsullarının tədarükünə uyğulanan məhdudiyyətlər səbəbindən erməni müəssisələrinin illik itkisi təxminən 20 milyon dollara çatıb. Ermənistanın televiziya və radio üzrə Respublika Komissiyasının verdiyi qərarın İrəvana daha nələrə başa gələcəyini isə zaman göstərəcək. KTMT ilə Ermənistan arasında isə vəziyyət qismən də olsa gərginləşib və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi İman Qali Tas Maqamedov Ermənistanda səfərdədir və məhz KTMT-nin rəhbərinin İrəvana səfərinin məqsədi təşkilatın Minskdə keçirilən sammitinin yekunlarını müzakirə etməkdir. Sammit çərçivəsində sənədlər paketi qəbul edilib və Erməni
nümayəndə heyətinin iclasda iştirak etməməsi səbəbindən həmin sənədlərdə Ermənistanın imzası yoxdur. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan, KTMT-nin baş katibi İmanqali Tasmaqamedovu artıq qəbul edib. Görüş zamanı Ararat Mirzayan və İmanqali Tasmaqamedov bölgədəki vəziyyət, nəqliyyat və qarşılıqlı iqtisadi əlaqələrin inkişafına yönəlmiş layihələr, o cümlədən sülhün kəsişməsi konsepsiyası barədə fikir mübadiləsi aparıblar. Və keçid almaq istəyirəm son xəbərlərə. Maliyyə Nazirliyinin büdcə bölgüsünün təşkilatlara çatdırılması müddəti azaldılıb və bununla bağlı Nazirlər Kabineti dövlət büdcəsinin tərtibi və icrası qaydalarında dəyişiklik edilməsi haqqında qərarında əks olunub. Qeyd olunur ki, Maliyyə Nazirliyi təsdiq olmuş dövlət büdcəsinin göstəriciləri, gəlir və xərclərin bölgüsü 5 iş günü ərzində büdcə təşkilatlarına çatdırılacaq və qeyd edək ki, bundan əvvəl Maliyyə Nazirliyi təsdiq olunmuş dövlət büdcəsinin göstəriciləri gəlir və xərclərini bölgüsünü 1 ay ərzində çatdırırdı və bu qərar gələn il yanvarın 1-dən qüvvəyə minəcək və bununla bağlı da Maliyyə Nazirliyinə məlumat verilib və daha bir havalarla bağlı növbəti pis xəbəri çatdırmaq istəyirəm. Yevlaqda bir nəfər dəm qazından zəhərlənərək həyatını itirib. 1959-cu il təvəllüdlü Ağayev Osman Allahverdi oğlu yaşadığı Yevlaq şəhər Dəmirov küçəsi ev 82 ünvanında yerləşən mənzilinin hamam otağında meyti aşkarlanıb və onun hamam otağına quraşdırılmış qazla işləyən su qızdırıcı qurğusundan ayrılan dəm qazından zəhərlənərək öldüyü müəyyən olunub. Təəssüf ki, Allah rəhmət eləsin, lakin havalarla bağlı dəm qazından zəhərlənərək həm sağlamlığını itirən, həm həyatını itirən şəxslərin sayı qismən də çoxalmağa başlayıb. Bu səbəbdən bir daha çağırış edərək ehtiyatlı olmağınızı xahiş edirik. Davam edəcək, amma qısa fasilədən sonra. Ki prinsiplərində onun Qara Dənizdən yeni bir elektrik kabinin çəkilməsi o dayanır. Amma bu layihənin özündə də məhz belə bir kompleks şəkildə baxılır ki, çünki bugünlərə gəl biz burada investisiyalar qoyub, yaşıl bərbuldan enerjinin istehsal edən stansiyalar qururuq, tikirik və s. bunu məhz sadəcə olaraq tranzit ötürəcəyiksə, bu bizə qoyduğumuz investisiyalar müəyyən risklər yaradardı. Amma Azərbaycan həmin investisiyaların risklərinin azaldılması üçün çox gözəl əlverişli bir şərait var. Çünki bugünlərə data mərkəzlərin soyutma prinsipləri vacib məqamlardan biridir və biz bilirik ki, Qarabağ zonası kifayət qədər unikal bir təbii resursa coğrafi yerləşməyə malikdir ki, orada gələcəkdə, çünki Qarabağ zonası özü də yaşıl enerji zonası elan olunmuşdur, Qarabağ zonasında böyük data mərkəzlərinin yerləşdirilməsi, onların həm soyutma məsələlərinin həllindədir, çünki orada elə ucqar nöqtələr var ki, onlar data mərkəzlərinin soyutmasında öz dəyərini verə bilər. İkinci bir tərəfdən də daim orada günəş var. Fuad məhv, ikinci tərəfə keçməzdən əvvəl, mən, daha doğrusu bu mənim elə özüm üçün də maraqlıdır. Süni intellektin məhz o ərazilərdə inkişafı üçün siz dediniz ki, çox gözəl fürsətlərimiz var. Süni intellekt yox, data mərkəzi. Data mərkəzlərinin daha doğrusu və Prezident İlham Əliyev də hər zaman qeyd edir ki, Qarabağ yaşıl zonadır. Sualım tam olaraq bundan ibarətdir ki, hansı ərazilərdə, hansı istiqamət üzrə data mərkəzlərinin yaradılması və soyutma, misal üçün, ucqar deyəndə haraları nəzərdə tutursunuz? Hansı ərazilərimiz nə üçün əlverişlidir? Ümumiyyətlə, coğrafi olaraq ərazinin konkret olaraq məkanın lokasiyasının seçilməsi, bu artıq konkret bir layihə üzrə professionalların araşdırılması, onların analiz nəticəsidir. Mən ümumiyyətlə, konseptual olaraq bunu izah edirəm ki, Qarabağ həqiqətən də coğrafi mövqe nöqtəyi nəzərindən təkcə ideoloji olaraq yaşıl zona yox, təkcə orada deyək ki, yaşıl enerji prinsiplərini işləyən ağıllı şəhərlər nöqtəyi nəzərindən yox, həm də böyük korporasiyaların orada gətirib data mərkəzinin açılması üçün. Lokasiya olaraq hansı rayonda seçiləcək, bu artıq ekspertlərin araşdırmaları nəticəsidir. Amma mən burada bir dənə məqama toxunmaq istəyirəm. Sualdan bir sual çıxır da, özüm də davam eləmək istəyirəm ki, çünki söhbət burada təkcə investisiyanın cəlbedicilikdən getmir. Bir şey reallığı nəzərə almaq lazımdır ki, dünya tamamilə dəyişib. Yəni, mən burada öncə də qeyd elədim ki,
dünya sənaye inqilabından, texnoloji inqilab dövründən keçib. Yəni biz o Davos prinsipləri əsasına qoyulmuş birinci, ikinci, üçüncü, dördüncü sənaye inqilabla dövrünü qurtardıq. Biz texnoloji inqilab dövrünə gəlirik və burada ölkə üçün də yeni bir siyasət, yeni bir istiqamət formalaşır və bu formalaşma da nədən ibarətdir? Əgər bu günləri biz öz coğrafi mövqeyimizi ölkə başçısı tərəfindən düzgün yönəldilmiş bərpa olunan enerji layihələrinin inkişaf elətdirilməsi, Azərbaycanın ekoloji olaraq ekoloji mərkəzə çevrilməsi, çünki Azərbaycan vaxtilə ulu hündərimiz Heydər Əliyev tərəfindən qoyulmuş enerji mərkəzi idisə, cənab prezident tərəfindən bu davam elətdirildi, nəqliyyat mərkəzinə çevrildi və ondan sonra artıq bizim növbəti etapda ekoloji mərkəzə çevrilməyimiz həmçindəki həmən texnoloji şirkətlərin Azərbaycana gəlməsi üçün, investisiya qoymaq üçün şərait yaratması, bu nə deməkdir özündə? Ən sona gəlirəm. Bu o deməkdir ki, Azərbaycanda yeni bir rəqəmsal ekosistemin formalaşmasına, yəni çünki bu günləri əgər hansısa bir böyük şirkət gəlib burada bir rekini, bir ya ki serverini qoyursa, orada mütəxəssis sağlayır, yeri mütəxəssislər cəlb eləyir, nümayəndəliyi açır və bu orqanik şəkildə inkişaf eləyən belə prinsipdir. Mən hesab edirəm ki, bu tərəfdə Azərbaycanın böyük bir potensialı var. Biz o potensialı vaxtında və zamanında monetizasiya eləməliyik ki, çünki COP29 özü çox az vaxt qalıbdır o tədbirə. O tədbir çərçivəsində böyük texnoloji şirkətlər gələndə biz təkcə özümüzü ekoloji şirkət, ekoloji bir ölkə olaraq yox, həmçindəki coğrafi olaraq texnoloji şirkətlər üçün əlverişli bir lokasiya kimi qeyd eləmək istəyirəm. Burada mən ələt free zone, onu da qeyd eləmək istəyirəm ki, bu günləri həmin şirkətlərin həmin gəlməsi üçün də yaxşı bir şərait var ki, məsəl üçün ələt free zone-da elə bir qanunvericilik yaradılıb ki, lap günü sabahları sadələşdirilmiş, günü sabahları hansısa böyük bir qlobal şirkət, Google olsun, Amazon olsun, orada gəlib öz data mərkəzini yerləşdirə bilər. Azərbaycan onu yaşıl enerji ilə günü bu günləri təmin edə bilər və Xəzərdən sonra yeni bir bazara çıxış yarada bilər. Çünki Orta Asiya bazarı üçün bu günləri internetə çıxış kritik vəziyyət daşıyır. Çünki Rus üzərindən keçən fibroptik kabellər hamısı böyük təhlükə altındadır. Bunu həm Çin də bilir, həm Qazaxıstan da bilir, Özbəkistan da bilir və s. Və yaxın şərqdəki olan konfliktləri də nəzərə alsaq ki, bu kabellərin, yeraltı su fibroptik kabellərinin əksəriyyəti də su altından keçirdilir. Onlar da təhlükə altındadır və biz məhz orta dəhliz, təkcə artıq orta dəhliz Azərbaycan üçün logistika, ticarət, yük daşımaları, energetika prinsiplər əsasında yox, məqs rəqəmsal prinsiplər əsasında tam mərkəzə çevrilə bilər və bu da Azərbaycana gələcəkdə həmən bu şirkətləri özündə lokasiyanı cəlb eləmək üçün Azərbaycana həmçinin də növbəti dövrdə ekoloji mərkəzdən rəqəmsal mərkəzə çevrilməsi üçün yaxşı bir şərait yarada bilər. Fuad müəllim, təşəkkür edirəm. Həqiqətən də COP29-un Azərbaycanda keçirilməsini və ümumiyyətlə həm süni intellekt sayəsində, İKT sayəsində, yaşıl enerjinin əhəmiyyəti sayəsində COP29 əhəmiyyətini fərqli istiqamətdə həm bizə, həm izləyicilərimizə şərh etdiniz və sözünüzə qüvvət. Həqiqətən də Azərbaycan orta dəhlizlə, azad iqtisadi zonada həmin o şirkətlərin biz ümid edirik ki, tez bir zamanda data mərkəzləri yaradılar. Çünki orada çox sadələşdirilmiş bir gömrük və vergi rüsumları var ki, hər şey bir platformadan həll edilir. Biz onu görəcəyik. Təşəkkür edirəm. Qeyd edim ki, müsahibəmiz İKT üzrə mütəxəssis Fuad Allahverdiyevdir və biz onunla birlikdə COP29 tədbiri haqqında, COP29-un Azərbaycanda keçirilməsini və yaşıl enerji sahəsindəki Azərbaycanın uğurlarını və perspektivlərini şərh etdik və müzakirə etdik. Amma bu saata və bugünə olan informasiyalarımız bundan ibarət idi və bazar ertəsi yenidən görüşmək ümidi ilə hələlik.